Bu sujetimi xüsusi sevgiyle təqdim edirəm. Çünki qonaq gəldiyim məkanın sahiblərinə çox dəyər verirəm və hürmət edirəm. Xoş gördük sizi. Əziz tamaşaçılarımız, Bayuludayam. Gördüyünüz kimi burada möhtəşəm mebellər var. Bu gözəllikləri bir sujetə yerləşdirə bilmərəm. Buradan bəyəndiyim bir neçə mebelləri göstərim və daha ətraflı görmək istəyənlər, mebellərlə tanış olmaq istəyənlər aşağıdakı nömrələri götürüb, zəng vurub, daha dəqiq ünvanı öyrənib, mütləq gəlib mebellərə baxsınlar. Tam səmimi deyirəm. Bu gözəlliklər o qədər insanı cəzb edir ki, keyfiyyəti, özəllikləri, bəzilərini göstərəcəm sizə. Lida xanım, bu mebel qapıdan içəri girən kimi mənim nəzərimi çəkdi. İstehsal Türkiyə istehsalıdır, oymalıdır, İtaliya boyasıdır, zərli boyadır. Zərlərin hamısı kağız zərlərinə, üzərinə otuzdurulur, boyanır, bir-bir, əl işi, oyma. Düzdür, elədir. Oturacaqları ortopedikdir, keyfiyyətli maldır. Klasik modern üslubdur. Bəli, bəli, klasik modern üslublar. Boyaların o kağız boyasıyla bu formada bax işlənməsi mebelə xüsusi bir möhtəşəmlik, gözəllik verir. Demək, mebelə nələr daxildir? Bu bir qonaq dəstidir. Bəli, bəli, qonaq dəstidir. Komotumuzdur, masadır, stoldur, TV stendidir, divan kreslolardır, jurnali daxildir. Burada baxın, iki divan var. Divanların hər birində materiallar fərqli işlənibdir. Eyni rəngdə onlarıdır, amma materialca fərqlidir. Burada, bu birisi divanda məxmər materialdan istifadə olunubdur. Burada isə atlasa yaxın gözəl bir materialdır. İki əslində divan qoyulub ki, fərqli-fərqli materiallarda qoyulub. Bəzən müştərilərimiz hansından istəsə elə də zakaz verə bilər. Məsələn, bu üslubda da zakaz verə bilər, naxışlı üslubda da parçalar bizdən seçərlər. İstədikləri kimi. Yastıqların da tikilişi fərqli üslubdadır, tam dizayna uyğun. Bu materialların hamısı eksporta gedən materiallardır. Bəli. Yəni parçalar adi standart parçalar deyil, hamısı eksport parçalardır. Bəli, bəli. Fərqliliyi sevən, keyfiyyəti önəm verən izləyicilərimiz cehizliyi üçün, bəli, yeni evlər üçün bax bu gözəl modellərə müraciət edə bilərlər. Güzgülü modeldir, ayaq hissələrində güzgülər də var, əl işləri də. Bəli. Və əziz tamaşaçılarımız o qədər gözəl həssaslıqla dizayn olunub ki, bu güzgülərdən baxın, divanların da yan tərəfində var, yazı masasında da, twistinddə də, qonaq otağına aid bütün bax bu mebellərdə o güzgülər xüsusi bir dizaynla nümayiş olunubdur. Bəli. Və çox gözəl qeyri-adi görünür. Əziz tamaşaçılarımız, burada əyləşmək özü bir gözəllikdir. İndi təsəvvür edin də, siz hər gün həyatınızda bu gözəlliklərdən istifadə edirsiniz. Gözəl də müştərilərimiz var idi. Bəli, sifariş etdilər arxa tərəfdən gözəl bir mebeldən. Nə xoş. Nə xoş ki, insanlarımız bu dəyəri görürlər. Mebel seçəndə mütləq Bayuludan keçirlər. Mən qürur duyuram. Mən fəxr edirəm ki, belə gözəl dostlarımızın məkanları var. Yəni İtaliya deyiriksə İtaliyadan gətirilir. Türkiyə deyiriksə Türkiyədən gətirilir. Bu gözəlliklər hər birinizə qismət olsun. Amin inşallah. Və qismət olması üçün də Bayulu şəraitlər yaradır. Hal-hazırda indirimlərimiz var. Ramazan bayramına görə özəl indirimlərimiz var. Nə qədər? 70%-ə qədər indirimlərimiz var. Bəli, əziz tamaşaçılarımız. Ramazan ayı hələ gəlməmişdən öncədən Bayulu da bu kampaniyanı artıq elan ediblər. 70%-ə qədər indirimlər var. Bəli. Mütləq bu indirimlərdən yararlanmağa dəyər. Bu, belə bir mebellərdir ki, yəni bu mebellər heç vaxt dəbdən düşməyən. Bəli. Klasika və modern üslubun burada tandemi var. Və müasir üslub. Klasika da müasir üslubdadır. Moderndəki, yəni o klasikaya bir gözəllik qatır. Keyfiyyət, özəl işləmlər. Bunlar hamısı... Ən önəmlisi keyfiyyətdir, gəlmə mallardır, oturacaqlar ortopedikdir. Bəli. Zamanətə və rüymalarımıza. Nə gözəl. Yəni, haradadır ki, mebeli zamanət əslində olmur. Amma Bayulu müştəriləri üçün bu məmniyyəti də verir, təşkil edir. Ən gözəl mebellərin ünvanı Bayulu, Babək
prospektinin düz girişindədir. Gələcək siz burada Lida xanım, Lamiya xanım sizi qarşılayacaq və bu gözəllikləri bir-bir sizə göstərəcəklər. Seçim edəndə də mütləq bir şəkil çəkib evinizdən mənə göndərərsiniz ki, baxın, baxın, Bayıldan aldım Ülviyə xanım. Həyatınız xeyirli uğurlu olsun inşallah. Əziz tamaşaçılarımız, növbəti çox gözəl bir mebel. Yəni bu dəfə bu mebeli mütləq sizə göstərmək istədim. Elida xanım, bu mebeldə çox maraqlı bir rəng var. Bəli, qırmızı ağacın şifonudur üst hissəsi. Qıraq hissələrdə titaniumdur, qara almur paslaşmır. Çox gözəl keyfiyyətli maldır. Ayaqlarda ağacdır. Mebeldə sanki bir nostalji hissi var. Amma ki, yeni model üslubda masadakı həmin o detaldan, titaniumdan burada da istifadə olunub tutqaç hissələrində oval formada, ayaq hissəsində də istifadə olunubdur. Titaniumdan masanın ayaq hissəsi də. Ayaq hissələrində də var o titaniumdan. Bəli, çox gözəldir. Bura özəllik verən bu stullardır. Baxın, stullar o qədər gözəldir, rahatdır. Materialı yenə də burada da eksporta gedən materiallardan istifadə olunubdur. Gözəl bir materialdır, ləkə saxlamır, həmən təmizləyən kimi çirk götürməyən bir materialı var. Bu mebeli də istədiyiniz rəngdə stullarını sifariş edə bilərsiniz. Bəs divan kreslo? Divan, bəli, bu masaya aiddir. Burada qonaq dəstə olaraq nələr daxildir? Masa, altı stol və divan. Burada baxın, uçsuz bucaqsız bir məkandır. İki mərtəbə, geniş məkan, əziz izləyicilərimiz. Məsələn, siz istəyirsinizsə, bu qonaq dəstinə uyğun divan, kreslo, əlavə stullar, əlavə yazı masası. Yəni, mebelə aid bütün gözəllikləri seçə bilərsiniz, sifariş edə bilərsiniz. Odur ki, yolunuz Bay Uludan mütləq keçsin. Mebel axtarırsınızsa, baxın bu gözəl məkana və Ramazan ayına özəl 70%-ə qədər endirimlərdən də istifadə edin.